Millimiz Açı 2020'nin seçmə mərhələsində səfərdə Macaristan yığması ilə qarşılaşıb. Oxaz xəbər verir ki, oyun meydan sahiblərinin minimal hesablı qələbəsi ilə yekunlaşıb. Yığmamız ilk hissəni Korotun 10-cu dəqiqəsində vurduğu qolla 0-1 hesabı ilə geridə bitirmişdi. İkinci hissənin son dəqiqəsində millimiz rəqib qapısından gol keçirsə də, hakim haqsız olaraq 50 oyuna qərar verərək qolu qeydə almayıb. Bununla da yığmamız səfərdən 0-1 hesablı məğlubiyyətlə dönür.